Salam əziz izləyicilər. Bugün biz yenə Mirzə Şəfi Vazeh adına Mərkəzi Kitabxananın fəxri oxucusu Sevinç Ağaxəlil qızının yaradıcılığına müraciət edirik. Gözəl insan, yüksək mədəniyyətə sahib, ictimai xadim, 11 kitabın və 200-dən çox əfsanələrin müəllifi Sevinç Ağaxəlil qızının haqqında məlumat verməyi özümə borc bildim. 100-dən çox elmi, fəlsəfi yazıların, təmsillərin, hekayələrin, nağılların müəllifidir. O geniş janrda yazan yazıcıdır. Müxtəlif yaradıcılığında tarixi roman, povestlər, oçerklər və roman yazmışdır. Bununla yanaşı Azərbaycanda detektiv janrında da roman yazmışdır. Onun bu Dünyanın Fidanları adlı kitabı MDL ölkələri arasında müsabiqə laureatı olmuşdur. Hekayələri İngiliscə jurnallarına salınır. Yazıcı Yazılar və Mərkəzi Kitabxanasında 7 il ərzində 9 layihə həyata keçirir. Öncə və əfsanələri tarixi romanı 12 ülkəyə göndərilir. Yazıcı vurğulayır ki, həyatda insan üçün ən böyük dayaq valideynləridir. Ana və ata insanın ən güclü dayağı, ən etibarlı varlığıdır. Bu dünyada hər şey tapmaq olar, amma valideynin sevgisinin əvəz edəcək heç nə tapılmaz. Yazıcı hər il may ayında atasının xatirəsinə həsr olunmuş tədbirlər və kitab təqdimatları keçirir. Sənin ad gününə hazırlaşmışdır 62-ci baharın qeyd etmək üçün. Hər övladın ürəyində min arzu dilək yığışaraq ocağına hədiyyə edir. Sən demə fələyin üzü dönəcək. Alıb əlimizdən baş tacımızı qəfil yağdıracaq qəm yağışını. Ana insanın həyatda ən böyük dayağı, ən saf sevgisi müqəddəs varlığıdır. Bax, bu an hər şeydən uzaqlaşır mən. Dönmək istəyirəm uşaqlığıma. Yenə əvvəlki tək səninlə birgə dönmək istəyirəm uşaqlığıma. Saçımı hörməyin, sığal çəkməyin, bəzən yuxularda çox kövrəlməyin, yaramı saranda kədərlənməyin, o günlər qayıdıb çatar adıma. Müəllif yaradıcılığı haqqında geniş söhbətlər aparılır və əsərləri oxucular tərəfindən maraqla qarşılanır. Biz də müəllifə yeni uğurlar arzulayırıq. İzlədiyiniz üçün minnətdarıq.